İctimai-siyasi vəziyyətin gərgin olduğu Ermənistanda əhali ərzaq çatışmazlığından əziyyət çəkir. Birləşmiş Millətlər Təşkilatının Ümumdünya ərzaq proqramının ağlıq xəritəsinə əsasən bu ölkədə 500.000-ə yaxın insan normadan az qidalanır. Məlumatda ölkədə son 1 ayda qida çatışmazlığından əziyyət çəkənlərin sayının 70.000 nəfər artdığı bildirilir. Ermənistanda 5 yaşa qədər uşaqların təxminən 4.4%, 9.4% isə xroniki qidalanmadan əziyyət çəkir. Dünya Bankının məlumatına görə isə ölkədə 2021-ci ildə yoxsulluq 7% artıb. 2020-ci ildə bu 27% olub.